Salam əziz izləyicilər. Bu videoda Yeni Abdurant sınaq kurslarının keçirdiyi ümumi sınaq 1-ə aid olan fizika suallarını izah edəcəm. Yuxarıdan da gördüyünüz kimi bu 11-ci sinif 1-ci qrup A variantına aid olan suallardır. Yəni ümumi fizika kursuna aiddir. İlk sualla başlayırıq. Difraksiya qəfəsinin periodunu 2 dəfə böyük olan digər qəfəslə əvəz etsək İki dəfə böyük olan digər qəfəslə əvəz etdikdə spektrin alınan maksimumların ən böyük tərtibi necə dəyişər? Ümumiyyətlə difraksiya qəfəsində d = d sinüs fi bərabərdir. λ lampla düsturuna istifadə edirik. Maks olmaq üçün sinüs fi-ni 1 götürürük, yəni 90 dərəcədir. Belə olduqda k max bərabərdir d bölünsün λ-dadır. Yəni periodla düzmü tənasibdir. Periodu 2 dəfə böyükdəndə 2 dəfə artar. A variantı 32. Sındırmam əmsalı n, qalınlığı d olan şəffaf maddədən işığın keçmə müddəti aşağı ifadə ilə tapılır. Normalda t = d/v-dir. v = c/n olduğunu nəzərə alsaq, olacaq d/c/n. Bu da verəcək dn/c. C variantıdır. 33. Qarşı-qarşı hərəkət iki edən 2 cisim mütləq qeyri-elastik toqquşur. Toqquşmadan sonra cisimlərin dayanması üçün ikinci cismin sürəti nə qədər olmalıdır? Qarşı qarşıyadsə burdan V = m1v1 - m2v2 / m1 + m2-dir. M1 M2 burdan m1v1 bizə verir 2mv vurulsun. Üzr istirəm. Burdan yerinə yazım m12mdir, v12vdir. Ona görə 4mv - n * b2 = 0-a dayanması üçün burdan v2 = 4v-yə. Atsa digər tərəfə keçirib m-lərə aparsam, v2 = 4v alınır. Yəni ikincinin sürəti 4 dəfə çox olmalıdı ki, toqquşanda bir-birini saxlasınlar. Yəni yekun 0 olsun. 34. 1-ci kondensatorun enerjisi 40 millicoul olarsa, 2-ci nin enerjisini hesablayın. Kondensatorlar ardıcıl qoşulubsa, bilirik ki Q1 = C içidir. Belə olanda W = Q kvadrati / 2C-dir. Yəni enerji tutumla tərs mütənasibdir. 1-ci kondensator 2C-dir, 2-ci C-dir. O zaman W1 / W2 = C2 / C1-a C-nin yerinə C, C1-in yerinə 2C qoyanda bizə verir 1/2. Ağar 1-ci kondensator 40dsa, 2-ci olacaq 80. Tutum 2 dəfə az olduğuna görə enerjisi 2 dəfə çoxdur. Yenə qeyd edirəm, ardıl birləşmədə Q-lər eyni olduğuna görə 2 kvadrat bölək 2C düsturu ilə hesablayırıq. 35. Birdiz maqnit sahəsinin qüvvə xətlərinə perpendikulyar daxil olun. Elektronun sürətini 2 dəfə artırdıqda dövrömə period necə dəyişər? Birdiz maqnit sahəsində, deməli, periodun düsturunu yazsaq, T = 2πm/qBdir. Yəni period sürətdən asılı deyil. Ona görə də dəyişməz. 36 Deməli burada P 15 32 nüvəsi S 16 32 nüvəsinə çevrildik zaman hansı zərrəciyə buraxılmışdır? Burdan yuxarı hissəyə baxırıq, dəyişməyib, aşağı hissə bir vahid artıb. Deməli, çevrilmə qanununu yazsaq, P 15 32 çevrilib S 16 32-yə saxlanma qanununa görə bura elektron -1 0 yazmalıyıq. Deməli elektron buraxılıb. Yəni saxlanma qanunu ödənməlidir. Sol tərəfdə aşağı 15diksə sağda da 15 olmalıdır. Yuxarı 32diksə bura da 32 olmalıdır. 37. Verilmiş temperaturda havanın rütubəti 60, doyan buxarın sıxlığı 50diksə mütləq rütubəti hesablayın. V = ro bölünsün r0 vurulsun 100. -dür. Biz bu düsturda ro-nu tapsaq, çünki mütləq rütubət həm havadakı buxarın sıxlığı, həm də mütləq rütubət, yəni iki, iki adı var. Ro mütləq rütubətdir. Ro bərabərdir ki vurulsun ro0 bölünsün 100. 60 vurulsun 50 bölünsün 100 cavab olur 30. C variantı. 38 Potensiyel-voltan bie xarakteristikasına əsasən tezliyi və intensivliyi müqayisə edim. Diqqət edirsinizsə, doyma cərəyan şiddəti eynidir. Doyma cərəyan şiddəti eynidirsə, deməli I1 = I2. Üçüncü, doyma cərəyan şiddəti intensivlikdən asılıdır. Amma gərginlik baxımından modul olaraq U1 > U2-dən, demək, n1 > n2-dən. Çünki biz gərginliyin düsturunu yazsaq, U = H νχ = ν минимал bölünsə 7, yəni tezlikdən asılıdır. Tezlik artanda gərginliyi artırır. Birincinin gərginliyi çox olduğuna görə tezliyi çoxdur, amma doyma cərayən işlətdə ikisində də eyni olduğuna görə intensivliklər bərabərdir. Cavab d variantı. I1 = I2, yəni intensivliklər eynidir, amma ν1 > ν2. Görək. Birinci maqnit sahəsində perpenklər istiqamətində daxil olan üç protonun trayektoriyaları göstərilmişdir. Onların sürətlərini müqayisə edin. Radiusun düsturunu yazsaq, r = mv/qb. Burdan v-ni tapaanda qbr/m. Yəni sürət radiusla düzmütənasibdir. Radiusu böyük olanın sürəti də çoxdur. 3 böyükdür 2-dən, o da böyükdür 1-dən. 1 < 2 o da < 3, yəni B variantı. Biraz yaxşı görünmür burada. Amma olur, cavab belədir. Radiusu böyük olan böyük 2-dən, o da böyük 1-dən. 41. İdeal qazın daxili enerjisinin onun kütləsindən asılığı temperatur sabit olsa da düz asılıdır, çünki U = 2/3 m / m RT-dir. Bləsi çox olanın daxili enerjisi də çox olur. 42. Havadan suya keçən fotonun enerjisi və impulsu necə dəyişər? Deməli, fotonun enerjisini tapanda E = h nö dü. Tezlik dəyişmədiyinə görə fotonun enerjisi dəyişməz. Amma impulsun düsturu p = h bölünsün λ-dadır. Suya keçəndə dalğa uzunluğu azaldığı üçün impulsu artır. Burada cavab deməli, enerji dəyişməz impulsu artar C variantı. Enerjisi yenə qeyd edirəm, ona görə dəyişmir ki, istənilən mühitdən digərinə keçəndə deməli, tezlik dəyişmir. Burada havadan suya keçir, tezlik dəyişmir. Tezlik dəyişmirsə enerji dəyişmir. Amma dalğa uzunluğu azaldığına görə fotonun da impuls düsturu h bölək lambdadır. Suya keçəndə dalğa uzunluğu azalır. Dalğa uzunluğu azaldığına görə impulsu artır. 43. Düz xəttlər içindən iki cismin sürətin proyeksiyasının zamana xaslıq qrafiki verilmişdir. Hər ikisi də başladıqdan 8 saniyə sonra cisimlər arasındakı məsafəni hesablayın. Burdan birincinin getdiyi yolu tapsam, S1 = 6 * 8 = 48 metr. İkincinin getdiyi yolu tapanda 2 * 8 = 16. Və eyni istiqamətdə getdiyinə görə S1 - S2, yəni məsafəni tapanda çıxırıq. 48-dən 16 çıxsaq cavab olur 32. Bir xatırlatma dedim, bu gün keçirilən güvən nəşrətin sınaqların izahını paylaşmışam. Həm 9, həm 10, həm də 11-ci sinfi, həmçinin bu videodan sonra hədəf kurslarının keçirdiyi sınaqların da izahını paylaşacağam. Bu testlərin PDF-in WhatsApp qrupunda paylaşıram. Qrup haqqında ətraflı məlumatı açıqlamada yerləşdirmişəm. 44 Kapalı konturdan keçən maqnit səvi azalarsa, konturda yaranan induksiyaların yarandığı maqnit sahəsinin induksiyası hansı istiqamətdə yönələr? Azalarsa deyilsə, yəni delta phi böl delta t kiçikdir 0 olarsa, B sağa yönəlirsə, induksiya B-si də ondan eyni istiqamətdə yönəlir. Yəni cavab 2-dir. Çünki qaydası belə idi ki, azalanda eyni istiqamətdə yönəlir. Burada da azalma deyil, deyir artanda isə əks istiqamətdə. 45. İzotermik prosesdə, yəni temperatur sabitdir. Verilmiş kütləli bir atom ideal qazın təzyiqi 4 dəfə artarsa, orta kvadratik sürət necə dəyişər? Dəyişməz. Çünki orta kvadratik sürətin əsas düsturu $\sqrt{3kT/m}$ -dir. Temperatur sabitdirsə, təzyiq artanda həcm azalır və orta kvadratik sürət dəyişmir. Əslində $\sqrt{3PV/m}$ düsturu var, amma P 4 dəfə artanda V 4 dəfə azalır. PV yenə dəyişir. 46. Maqnit sahəsində yerləşən cərəyanlı naqilə təsir edən qüvvə amper qüvvəsidir. Lorentz üçlü zərrəciktir ampersə cərəyanlı naqil. Çünki amper qüvvəsinin düsturu IBL sinüs alfa adır. Təkrir edin. Elektrik dövrəsindəki voltmetrinin göstəricisini hesablayın. Burda deməli ardıcıl birləşiblər. Öncə cəryan şiddətini tapsaq, i = u / r-dir. Yəni ümumi r 20 / 8 + 12. Cavab olur 1 amper. Və biz V-nin göstəricisini tapanda V = i * r1, yəni 8 * 1 8 volt. Voltmetr hansı cihaza qoşulursa onu ölçür. Öncə biz dövrdə cəryan şiddətini tapdıq. Sonra isə sıfır 8 oma düşən gərginlik 48. Cismə təsir edən qüvvələrin əvəzləyici zamandan asılı qrafiki verilmişdir. Həmin intervalda bu cisma bağlı hesablama sisteminin inersial hesab edilmək olar. İnersial olması üçün F bərabərdir 0 olmalıdır. Yəni a bərabərdir 0 olmalıdır. Qüvvənin 0 olduğu yalnız t2 t3 hissəsidir. D variantıdır. Bir sistemin inersial olması üçün o ya düz xəttli bərabərsətlər göstərməliydi ya da sükunətli olmalı idi. Yəni əvəzlayıcı qüvvə 0 olmalıdır. Əvəzlayıcı qüvvənin 0 olduğu yalnız T2 T3-dədir. 49. Dalğa uzunluğu 6 metr olan mexaniki dalğanın aralarındakı məsafə 3 metrlə 2 nöqtə arasında fazlar fərqini tapın. Hər zaman lampdaya uyğun 2P-dir. Ona görə tənasüb quruluq 6-ya uyğun 2P-dir, 3-ə uyğun x-dir. X-i tapanda cavab olur P. Yəni yarım dalğa 50. Adronlara aid olmayan zərrəciyi seçin. Burada adron dediyimiz əslində kvarklardan təşkil olunmuş zərrəciklərdir. Ümumiyyətcə adronlar özləri iki qrupa bölünür: mezonlar və baryonlar. Baryonlara proton və neytron daxildir, yəni kvarklardan ibarətdir. Mezon özü də bura daxildir. Elektronsa leptondur. Hiperon da həmçinin adronlara aiddir. Ona görə də lepton olduğuna görə elektron adronlara aid deyil. Bu elementar zərrəciklərə aid olan hissədir. 51. Temperatur ölçmək üçün istifadə olunan cihaz hansıdır? Termistordan temperatur ölçmək üçün istifadə olunur. Reostat cərəyan şiddətini tənzimləyir. Transformator gücü sabit saxlamaq üçün, tezliyi sabit saxlamaqla gərginliyə artırb azaldır. Tranzistor elektromaqnit axıntılarını gücləndirir. Fotorezistorsa işığın intensivlər əsaslı olaraq müqaviməti artırıb azaldır. 52. Euler Venn diaqramına uyğun bəndləri müəyyən edin. Maqnetiy və induktivlik. Vahidi Weberdir, maqnetiyə aiddir, Hendriddir induktivliyə aiddir. Sarqaçda 1 saniyə ərzində cərəyan şiddəti 1 amper dəyişən zamanı yaranan induksi elektrik hərəkət qüvvəsinə bərabərdir. Sarqaçda 1 saniyə ərzində cərəyan şiddəti dəyişən zaman, yəni delta i bölü delta t = 1 olarsa eli tapsaq epsilon i bölünsün. Deməli delta i böl delta t-dir. Burada yaza bilərik ki, əgər 1 saniyədə 1 amper dəyişərsə məxrəc 1 verir, bu verəcək epsilon i-dir. Amma phi-nin düsturunu yazsaq, delta phi = delta phi = delta i vurulsun l-dir. Buradan delta i-ni tapsaq fi-ni verməyəcək. Ona görə də 3 induktivliyə aiddir. Və skalyar kəmiyyətlər hər ikisi. A-ya 1, B-yə 4, C-yə isə 2 3 A variantı. Açık tipli tapşırıqlara çatdıq. 53. Rəqs konturunda sarğaca ferromaqnit içlik daxil etdikdə Bu periodun düsturunu yazsaq T = 2π kök altında LS edir. İcilik daxil edəndə L artdığı üçün period də artar. Buna görə 1. Sonra yaranan elektromaqnitlərin periodu, bir də tam enerjinin düsturunu yazsaq E tam bərabərdir məsələn L Imax-ın -E kvadratı bölünsün 2. Imax e dəyişməsə də Burda maqnit sahəsinin enerjisi artır və ya ox da belə də yaza bilərik. W tam bərabərdir W elektrik + W maqnit. İnduktiv induktiv, yəni ferromaqnit içlik daxil edəndə maqnit sahəsinin enerjisi artır. Kənardan bir təsir oldu. Və toplananlardan biri artırsa, tam enerjisi də artır. Yəni cavab 1 üçdür. 54 Mərkəzindən keçən ox ətrafında fırlanan diskin üzərində A nöqtəsinin B nöqtəsinə nəzərən sürətini modullu hesablayın. Burdan radiusa baxırıq. A-ya qədər məsafə R-dir. V = omega R düsturuna görə, əgər A-nın sürəti 2-dirsə, B-nin sürəti VB = 1 m/s-dir. Və əks olduğuna görə, VAB-ni tapanda yazırıq VA + VB Yəni 2-nin üzərinə 1 gəlirik. 3 metr/saniyə. Burada birinci o məsələdir ki, ə, sürət radiusla düzmütənasibdir. A-nın radiusu R, yəni A-nın məsafəsi R, B-nin məsafəsi R/2-dir. Ona görə A-nın sürəti 2-dirsə, B-nin sürəti 1 olacaq, 2 dəfə az. Əks tərəfdə də sürətlər toplandığına görə 2-nin üstə 1 gəlirik. 3 metr/saniyə. 55 Objekt məsafəsi 2 sm, f bərabərdir 2 sm. Toplayıcı linza da 6 sm məsafətə qoyulan cismin xəyalı alınır. Xətti böyütmə əmsalını hesablayın. d bərabərdir 6 sm. Biz öncə f-i tapsaq, f bərabərdir f də bölünsün d çıxılsın f-dir. Kəmiyyətləri yerinə qoyuruq. 2 vurulsun 6, 6 çıxılsın 2. 12-ni bölürük 3-ə üzr istirəm. 4-ə cavab olur 3 sm. Və böyütməni tapanda kiçiyə böl kiçikdirəm. Yəni 3 bölünsün 6 cavab olur 1/2. 0.5. Bu yuxarıdakı F-in düsturun, kiçik F-in düsturun bu düsturdan aldıq. 1/F bərabərdir 1/d + 1/F-dir. Yəni toplayıcı linzanın düsturunda. 56. Hidrogen atomu enerji diaqramları əsasən E2-dən 1-ə keçid zamanı şüalanma enerjisini hesablayır. 2-dən 1-ə keçərkən şüalandırdığı enerjini tapmaq üçün enerjilər fərqini tapmalıyıq. Yəni E1-dən E2-dən daha doğrusu E1-in çıxarırıq E2-nin yerinə -3.4 - (-13.6). Buradan da qarşıdakı onu müsbət eləyəcək. 3.4 + 13.6 cavab olur 10.2 elektron volt. Cavabı elektron voltla istədiyinə görə kodlaşdırmaya 10.2 kodlaşdırırsınız. 57. Cərəyanın ağlın yaratdığı maqnit sahəsinin verilmiş nöqtələrinə maqnit əqrəbi qoyulduqda aldıqları vəziyyətə görə uyğunluğunu müəyyən edin. Bu tip sualda öncə burdan induksan seçirik. Yəni bunun çevrəsini keçiririk. Və bilirik ki, burada induksiya şəkildən bizə doğru, cərəyan şəkildən bizə doğru olduğuna görə sağ əqrəbin əksidir. Yəni 1-də düşür sol tərəfə. Əgər soladırsa, burada C bəndi uyğun olacaq. 1-ə C-dir. 2-də olacaq aşağı. 2-də aşağıdırsa, aşağıını, yuxarısını buna uyğun olacaq B variantı. 3-də induksiya yuxarıdır. Yuxarıdırsa, kompasa qırağı belə dayanır, yuxarını aşağısı bu da a-dır. Yəni 1-ə d, 2-yə b, 3-ə a variantı. Əsas məsələ odur ki, burada dairə içində nöqtədirsə, yəni cəryan şəkildən bizədirsə, sağ əqrəbin əksidir və induksiya hansı tərəfə yönəlsə, kompas əqrəbi ona parallel dayanır. Oxun istiqaməti nə olur? Ona görə də c-də sola yönəldiyinə görə sol m sağ c-dir. B aşağı yönəldiyinə görə aşağı, yuxarısıdır, yəni 2 nöqtəsində. 3-də isə yuxarı olduğuna görə yuxarı n, aşağı sıdır. Beləcə qapalı suallar, açıq suallar, yekunlaşdırdıq, çatdıq 58, 60 sayılı tapşırıqlara, yəni yazı tiplərinə. Bu videoda 4-cü qrupa aid sual olmayacaq. Yəni yeni abditent bu sınağı yalnız 1-ci qruplar üçün keçirir amma dördlərin də bu sualları izləməyi vacibdir onlar üçün. Mükfiq istiqamətinə yerləşən cismə şəkildəki kimi qüvvət təsir, cisim sükunətdə olduğunu bilərək ona təsir edən sürtünmə qüvvəsini hesablayırıq. Gəlin sükülət yəni, sürtünmə qüvvəsini hesablayırıq. Sükülət sürtünmə qüvvəsi dartı qüvvəsinə bərabər olur. Və burada F dartını tapsaq, F dartı = Fx-ə. Bu da bərabərdir F cos alfa-ya. Yəni 20 vurulsun 0.8 Cavab 16 N oldu. Sıfır sükunətdə olduğunu dediyinə görə biz bilirik ki, sükunət sürtünmə qüvvəsi bu sükunət sürtünmədir. Dartı qüvvəsinə bərabər olur və dartır olundu oynayan burada qüvvənin paralel toplanı aldı. Yəni fx-dir. Fy-sə bunun yuxarıya doğrudardır. Fy-nin burada əhəmiyyəti yoxdur çünki sükunət sürtünmə dartının əksinə olur. Dartı F cos alfa dem. Yəni 20 vur 0.8 16 olduğuna görə sürtünətsürtünmə də 16-dır. 59. Sarğaca qoşulan dəyişən ceyran dövrəsində <coughs> sarğaç qoşulan dəyişən ceyran dövrəsi. Yəni yalnız L qoşulur. Cariyyə şiddətinə zaman alasığı verilmişdir. Gərginliyin zaman alasıq qrafikini qurun. Ümumiyyətlə dəyişən cərəyan dövrəsində yalnız sarqaç olduqda gərginlik cərəyan şiddətinin pi/2 qədər qabaqlıdır. Yəni əgər cərəyan şiddəti 0-dan gəlirsə, gərginlik maks-dan başlamalıdır. Qrafik olur bu şəkildə. Əgər kondensator qoşulsaydı, cərəyan şiddəti gərginliyi qabaqlayardı. Amma sarqaç qoşulduğuna görə gərginlik cərəyan şiddətinin pi/2 qədər qabaqlayır. Yəni bu nöqtədən başlayır A nöqtəsindən. 60. Sürtünməsiz mali müstəvidə 80 kq kütləli yükü bərabərsərlə qaldıran qüvvəni hesablayın. Mali müstəvinin qazancını hesablasaq, qazancın tapmaq üçün öncə uzunluğunu tapmalıyıq. L bərabərdir. Burada L hipotenuzdur. Kök altında 2-nin kvadratı 4 + 1.5-in kvadratı 2.25 bu verir kök altında 6.25 burdan da çıxır 2.5 Bunu ona görə hesablayırıq ki, maliyyə səviyyənin qazancı L bölünsün H-dir. Yəni uzunluq bölək hündürlükdür. Bizə də uzunluq verilməyib, amma hündürlüklə oturacaq verilib. Ona görə də sadəcə köçətdə kvadratlar cəmi ilə tapırıq uzunluğu 2.5 idi. O zaman əgər biz güvvəni axtarıqsa F bərabərdir mg bölünsün l vurulsun h. Kəmetləri yerinə qoysaq 800 vurulsun 1.5, h 1.5 idi bölünsün 2.5 n. Həssinə birbaşa 1.2.5-i 1.5-ə bölüb də qazancı tapıb sonra bunu edə bilərdik. Çünki qazancı tapanda 2.5-i 1.5-ə bölüb O da 3/5 eləyir. Ya da belə düsturla yazsaq 800-ü vururuq 1.5-ə, bölürük 2.5-ə. Cavab 480 N oldu. Yenə qeyd edirəm, burada mali müstəvidə sürtünmə yoxdursa, qüvvəni bu düsturla tapırıq, çünki mali müstəvinin qazancı L/h-dir və qazanc güvənini azaltma olduğuna görə l bölək h dəfə azalır azalır. l bölünsün h-ı belə də yaza bilərdik 2.5 bölək 1.5, yəni 5 bölünsün 3. Sonra da 800-ü bölərək 5 bölək 3-ə, bu da 800 vurax 3 bölək 5 deməkdir. 800-ü 5-ə böləndə 160, 160-ı da 3-ə vurduqda 480 eyni ifadəni verəcək. Beləcə yeni abituriyent kurslarının keçirdiyi, nəşrlərinin daha doğrusu keçirdiyi 7 may blok imtahanına aid 30 sualın izahını pisinlə paylaşdım. Bundan sonraki videoda hədəf sınaqların izahını paylaşacağam. Həmçinin indi bu dəsaniyələrdə görünəcək güvən sınaqlarında paylaşmışam. İzləməmisinizsə, onları da izləyə bilərsiniz. Sağ olun, növbəti videolarda görüşənə qədər.